mən sizdən xahiş edirəm, mənə köməkli olun. Uşağımın gözü belənsiz, yəni mənim deyim imkanım yoxdur. Mənim bu etiraflarımı siz Allah, bunu işıqlandırın. Kanalımıza müraciət edən Cəlilabad rayon Uzuntəpə kənd sakini Ramilə Abiyeva bildirir ki, onun 3 yaşlı qızının gözündə artıq 2 ildir problem var. Ana övladını Bakıya gətirməyə belə pul tapmadığını deyir. Şəraitsiz daxmada qalan ailədə işləyən heç kim yoxdur. Ona görə də çətinliklə dolanırlar. Çarəsiz ana kanalımız vasitəsilə Azərbaycan xalqına və xeyirsevər şəxslərə müraciət edərək qızının müalicəsinə köməklik göstərilməsini xahiş edir. Mən sizdən xahiş edirəm, mənə köməkliyə olun. Uşağımın gözü belənsiz, yəni mənim deyim imkanım yoxdur. Mənim bu etiraflarımı siz Allah, bunu işıqlandırın. Mənim uşağıma köməkliyə olun. Mənim yəni imkanım yoxdur. Mənim yəni ATV kanalında yazdım. Dedi ki, 6-cı gün yaxınlaşın. Yəni mənim bir imkanım yoxdur. Duram bunu yaparam. Yol pulum yox, bir şeyim yox. Nə ilə aparım? Keçənlər getdim nədir? Poçtadan verilişinə. Orada da imkanım olmadı. Yalanan adım yazdılar. Heç bir şey köməkliyə eləmədi. Sizdən xahiş edirəm artıq dərəcədə. Mənim bu uşağıma köməkliyə eləyin. Kanal olsun. Xahiş edirəm sizdən. Bu da yəni qız evladı. Bunun da gələcəyi var. Mənim yəni imkanım olsaydı mən bu efirə ağız açıb deməzdim. İmkanım yoxdur. Özüm kümədə yaşayıram. Vallahi yağış yağanda başıma damır yağışın damcıları. Sizdən xahiş edirəm artıq dərəcədə. Yəni mənim də imkanım yoxdur. Mən də istəyirəm balamın gözü sağalsın. Sizi yan verirəm Allaha. Mənim bu yəni dedişlərimi işıqlandırın. Xahiş edirəm sizdən. 3 yaşı var. Mənim imkanım yoxdur. 2 ildir belədir. İmkanım yoxdur ki mən bu uşağı bir yerə çıxardım.